su badvallara dolur, iyi verir, iyilenir. O üst tarafta balık tadı, bu üst tarafta balık tadı çıkmaya yer yoktu. Meymun kimi avşikadan bakırıq. Oturmaya da yer yoktu. Orada katelini var, narkomanlar oturur orada. İki defa biz çıkardık, vermişik. Tazdan bir de peydah olubdu. Olmaz ki böyle şey. Uşak harada otursun. Bak sizin uşağınız var, harada otursun. Bak böyle yerde. Ona bak balık tadı, mığıdı. İt günündədir. İt, hey, kent bundan yaxşıdır şəhərə baxanda. Samıq rayonu asfalt, elə bir ki müzeydir. Amma bura görsənən yerlər yaxşıdır, dağda yerlər yaşayış yoxdur dağlıydı. Belə olmaz. O üst tərəfə bir baxın İzdanyanın dal tərəfinə. Bir balotadır. Bütün padvallara su dağışır. Çıxa bilmir yeşiyə. Xahiş edir icra hakimiyyətinə bildirin ki, belə yaşayış olmaz. Əgər özü belə yaşayışda yaşayırsa da onda gəlsin burada yaşasın, mən gedim onun yerində yaşayayım. Görsün da, bak yolumuz da pisdir, İzanyan qavağı da pisdir, yağış yağanda bura düşmək mümkündür. O badval, bak bu dəqiqə açıb baxasın, o badval bir vəziyyətdədir. Yaşayırıq da biz burada, 45 ildir burada yaşayırıq. Baxan yoxdur. Görkən dağa bala nə bələtçi, cəmaat burada nə işləyir? Bu tretuarı düzəlsin, cəmaat gedib gələ bilsin. O tretuarı düzəlsin, cəmaat gedib gələ bilsin. Bu göldən cəmaatı qutarmaq lazım, bu bəladan qutarmaq lazım. Görürsünüz. Hamısı çəkilir, görkür göz qabağındadır. Dedilər, kanalizasiya su çəkiləndən sonra düzələcək, hələ də görür, 2 ildən çox çəkilib düzəlməyir. Baxan yoxdur. Neçə dəfə icra hakimiyyətinə şikayətlər eləmişik. Deyiblər ki, düzələcək. Asfaltlar düzələndən sonra deyiblər ki, sonra sizin yon üstündən nə qədər keçibdir. Hələ də görürsünüz, hər yer çox bərbat vəziyyətdədir. Nə uşaqların oynayacaq yeri var, nə heç bir şey yoxdur. Elə bil, kənd olurlar, kəndin həyatı 1000 dəfə burdan yaxşıdır. Dünən zivil tökməyə gedirik. İnan ki, oradakı balotadan bizə imkan olmadı ki, biz aparaq o zivil orada tökək. Yəni, çox bərbat vəziyyətdə yaşayırıq. Bu vəziyyətdə burada yaşamaq çox çətindir.